Salam uşaqlar, ikinci hissə test toplu mis mövzusunun 46-cı sualını izah edirəm. Sualı oxuyuram. Mis və 2 mol mis 2 nitratdan ibarət qarışıq oksigen mühitdə közərdilir. Əgər ümumiyyətlə közərdilirsə, burada oksigenli mühit yazdığına görə misi də biz reaksiya aparacaq. Mis üstəgəl oksigen və mis nitratı da parçalayacaq. Yazaq reaksiyaları. Mis oksid əmsallaşdıraq və mis nitratı da daha doğrusu temperaturda parçalanır. Mis oksidə, NO2-yə və oksigenə əmsallaşdıraq. 4. İndi baxırıq. Reaksiyalar başa çatdıqdan sonra bərk qalığın kütləsi başlanğıc qarışığın kütləsinə bərabər olur. Bərk qalığın kütləsi deməli budur. Başlanğıc qarışığın kütləsi isə bu maddələrin kütləsi olacaq, cəmi olacaq. İndi baxaq, yazaq. Deməli, mis və 2 mol mis 2 nitratdan ibarət qarışıq. Misi yazırıq 2x vur 64 qramdan. Əmələ gəlib 2x vur 80 qram bərk qalıq. Və 2 mol mis nitrat veribsə, deməli bu bizə məlumdur. 2 vur 188 qramdan 2 vur 80 qram mis oksid alınıb. Onda bizim bərk qalığımızın kütləsi, bax bu 2 maddə, 2 maddənin kütləsi olacaq. Yazıram, 160x üstə gəli 160 bərabərdir. Başlanğıc qarışığın kütləsi isə bu olacaq. Bu maddələrin kütləsi bərabərdir. Yəni, 2x vur 64, üstə gəl 2 vur 188. 160x üstə gəl 160 bərabərdir. 128 üstə gəl 128x olacaq burada. X üstə gəl 376 və buradan 160-dan 128 çıxırıq. 32 x bərabərdir 216, x da bərabərdir 6-dan 175. Deməli, bizim misimizin qramını soruşur bizdən. İlçin qarışıqda neçə qram mis var? Baxırıq, ilçin qarışıqda 2x vur 64 qram mis var idi. Deməli, 2 vur 6-dan 175 vur 64 qram, o da edəcək 864 qram.